19 oktyabr mitinqindən sonra hətta müxalifətdə də bəziləri olmaqla gözləntiləri var idi ki, prezident İlham Əliyev çıxacaq və müəyyən reaksiya bildirəcək insanların zorakılığa məruz qalmasına və s. Hətta qeyd edənlər var idi ki, bu 19 oktyabr mitingindəki zorakılıq birbaşa İlham Əliyevin sifarişi yox, hansısa klanın sifarişidir. Siz necə fikirlər? Bilirsiniz, mən əvvəla inanmıram. Çünki, məsələn, hansısa müxalifət funksionerləri ilə bağlı bunu klan səviyyəsində, nazir, general, oliqarx səviyyəsində bunu eləmək olar. Amma müxalifət partiya sədri ilə bağlı bunu eləmək və bilə-bilə ki, bu dünyanın gündəmi olacaq. Avropa Birliyindən, Avropa Şurasından ABŞ-a qədər, dünyanın aparıcı kütləvi informasiya vasitələri, Guardian, Independent, Reuters, Bloomberg, çoxlu sayda mətbuat orqanlarının gündəmi olacaq, dünyanın bütün hüquq müdafiə təşkilatlarının gündəmi olacaq. Bunu kimsə cəsarət edib İlham Əliyevin başının üstündən eləsəydi və İlham Əliyev bunu qəbul eləsə, bu demək ki, onda heç o situasiya nəzarət eləmiş ki, onda gərək biz onu nəzərə alaq ki, onda biz gərək vəziyyətlə belə qiymətləndirək ki, ümumiyyətlə o qədər güclü qüvvə var ki, hökumətin içində İlham Əliyevin əleyhdarı, hətta İlham Əliyevə bu boyda pisliyi eləyə bilir. Çünki açıq bunu deyək, təbii mənə qarşı olunan hərəkətlər mənə fiziki, mənəvi, müəyyən bir istirab idi. Amma hökumətə çox böyük siyasi zərbə oldu. Çox böyük siyasi zərbə oldu. Hökumət gündə-gündə belə siyasi zərbələr almır. Xüsusən də əgər, məsələn, islahatçı kimi görünmək istəyirdisə, Azərbaycana xarici sərmayələr gətirməyi planlaşdırırlarsa, indi hiss olunur ki, iqtisadiyyat batır və çox ciddi şəkildə axtarırlar ki, xarici sərmayələr gəlsin. Amma belə olan halda bilirsiniz, Azərbaycana gələcək xarici sərmayədar küçədən keçən adam deyil ki, o dərhal bir başlayır araşdırma aparmağa, müvafiq onun departamenti var. O, ölkənin deməli, profilini müəyyənləşdirir. Sərmayə qoyduğun Azərbaycanda vəziyyət necədir? Ona dərhal məlumat verirlər ki, bilirsiniz, orada vəziyyət çox acınacaqlıdır. Məsələn, Bloomberg agentliyi bilirsiniz ki, iqtisadiyyat xüsusilə enerji araşdırmaları ilə bağlı dünyanın ən nəhəng informasiya resursudur. Əgər Bloomberg agentliyində müxalifət liderinə qarşı belə bir zorakılıq haqqında yazılırsa, hansısa sərmayədar onu göz ardı eləyə bilməz. Reuters-də, Guardian-da, Independent-də gedən məqaləni hansısa sərmayədar göz ardı eləyə bilməz. Avropa Birliyinin, ABŞ-ın Bakıdakı səfirliyinin, Avropa Şurasının, Avropa İnsan Haqları Komissarının, Human Rights Watch-un, Freedom House-un açıqlamalarını hansısa sərmayədar göz ardı eləyə bilməz. Ona görə də İlham Əliyevin özü olmasaydı, bunu kimsə etmiş olsaydı, o mütləq həmin adamı cəzalandırardı. Çünki onu faktiki pis vəziyyətə qoyardı bu situasiya. Əgər o heç kimi cəzalandırmadısa, deməli özüdür bu işin sifarişçisi. Ya o kimisə cəzalandırmalı idi bu işə görə və özü açıq çıxış eləməli idi ki, bəli, biz yeni bir mərhələyə başlayırıq, biz artıq vətəndaşlarımızla daha kübar davranış ortalığa qoymağa çalışacağıq, mənim siyasətimə zidd 19 oktyabrda baş verənlər, bunu eləyənlər cəzalarını alacaqlar, bu siyasət mənim siyasətim deyil, bu mənim aparmaq istədiyim islahatlar siyasətinə zərbədir, deyərdi bunu. Deyərdi və o zaman cəmiyyətin içindən müəyyən inam az da olsa yaranardı ki, aha, keçmişdə olanlara, bütün başımıza gətirdiklərinə baxmayaraq, deyəsən, doğrudan da bu adam biraz fərqli bir siyasət həyata keçirmək istəyir. Amma bunları demir axı. Heç bir pisləmə yoxdur. Hökumətin içindən, YAP-dan, prezident aparatından, İlham Əliyevin özündən, polis zorakılığına haqq qazandırmaqdan başqa bir reaksiyaya mən rast gəlməmişəm. Əksinə, hələ durub əsaslandırmaq istəyirlər ki, indi bir-iki dənə siz bunu yaxşı bilirsiniz. Təşəkkür edirəm, yeri gəlmişkən bunu Meydan TV-də açıqlayıb, ifşa eləyib. Bir neçə dənə özləri saxta məlumat atıblar şəbəkələrə. O polis zorakılığının Avropada olan nümunələri ilə bağlı. Ondan istifadə eləyib, bütün 19-unda olan zorakılıqları bağlamaq istəyirlər ki, güya başqa yerlərdə olmuş hadisələr. Necə yəni, milyonlarla insan şahiddir buna. Onlarla jurnalist çəkiliş aparıb. YouTube-da, Facebook-da olan videoları bir neçə milyon insan izləyib. Konkret tanınan adamlara qarşı. Mən özüm haqqında danışmıram. Tofiq Yaqubluya, İbrahim İbrahimliyə, Nicat Abdullazadiyə, Cabbar Savalana, Məmməd İbrahimə, Fuad Qəhrəmanlıya qarşı olan zorakılıqlar göz qabağındadır. Göz qabağındadır. Adamların gözünün qabağında heç kimin tanımadığı adamlar olsun. Tə
təkcə bir Ənvər müəllimlə olan davranış, 70 yaşlı, axsaqqal, ziyalı, intellektual bir adama qarşı olan o davranış, xanımlara qarşı olan o davranış, adamların o şəkildə sürüdülməsi, bu hamının gözünün qabağında olub axı. Necə ola bilər ki, hökumət eyni vaxtda bir-birini istisna eləyən iki işi eyni vaxtda görür. Bilirsiniz, mən bu adamların bəzən necə düşündüklərini başa düşə bilmirəm. Həm istəyirlər ki, imicləri müsbət olsun, bunların haqqında yüksək fikir olsun, çox maraqlıdır. Həm də adamları istədikləri şəkildə sürüyürlər, döyürlər, zor göstərirlər, onlarla əşya kimi davranırlar. Görürlər ki, bunu onlarla kameranın qarşısında edirlər. Həm bunu eləyirlər, həm də sonra xalqdan umurlar ki, bizə bir islahatçı da deyin, deyin ki, polis çox mədəni davranıb. Necə desin axı bu millət bunu? Bunu yapın 3-5 funksiyonerinin təbliğ eləməyi ilə, prezident aparatının bir neçə funksiyonerinin deməyi ilə, hətta müxalifətin, vətəndaş cəmiyyətinin içində olan 3-5 nəfər, həmin o 5-ci kolon, hökumətin müxalifətə və vətəndaş cəmiyyətinə yerləşdirdiyi 3-5 nəfər durub desə də ki, polis düzgün davranıb həmin günü. Axı millət gözü görür, milyonların gözü görür. Ona görə də hesab edirəm ki, çox ciddi zorakılıqlar vardı və bunu İlham Əliyevin iradəsindən kənar kiminsə eləyə biləcəyini açığı mən təsəvvür eləmirəm. Mütləq İlham Əliyev buna bir ölçü götürərdi. Mən bir çoxlarından fərqli olaraq hesab edirəm ki, İlham Əliyev özü idarə edir ölkəni. O avtoritar bir rəhbərdir və onun şəxsi göstərişi olmasa belə bir böyük çobudluqlar edilə bilməzdi. Əli bəy, 19 oktyabr mitingindən sonra bir sıra mətbuat orqanları, saytlar yazdı ki, Milli Şuranın aksiyaları məhz prezidentin islahatına kölgə salmaq üçündür və müəyyən klanlara da sərf eləyir. İstəyirəm, buna siz bir münasibət bildirəsiniz. Bilirsiniz, bu həddindən artıq qeyri-adekvat bir yanaşmadır. Birincisi, Milli Şura dünən yox sırağa gün başlamayıb mübarizəyə. Milli Şura 13-cü ildən meydanlardadır. Baxın, yeri gəlmişəm, bəzi məlumatsız adamlar ay seçkidən seçkiyə Milli Şura müxalifət çıxır ortalığa. 13-cü ildə seçki idi, eləmi? 13-cü ildə seçkidə olduq meydanlarda. 14-cü ildə heç bir seçki falan yox idi. Biz yenə meydanlardaydıq. 15-ci ildə yenə meydanlardaydıq. 16-cı ildə referendum keçirilən zaman yenə biz meydanlardaydıq. 17-ci ildə həmin bu Azərbaycan landramatı ilə bağlı biz yenə meydanlardaydıq. 18-ci ildə yenə mitinglər eləyirdik. 19-cu ilin 19 yanvarında ən böyük mitingimizi elədik. 8 dəfə miting üçün müraciət eləmişik. İndi həmin bu dırnaqarası islahatların bir həftəlik yaşı var. Bəs biz yanvar ayından mitinglə bağlı kampaniya edirik, mitinglə bağlı müraciətlər edirik, onu kim üçün edirik? Ümumiyyətlə, bu adamlar anlayırlar mı, nə danışırlar? Əgərlər bizim hökumətdə kimlənsə işləmək istəyimiz olsaydı, birinci şəxsən mən elə Heydər Əliyevin təklifini qəbul edərdim də, mən neynirəm ki, Heydər Əliyevin 5-ci, 6-cı dərəcəli hansısa tərəfdarının hansısa təklifinə hörmətlə yanaşırım. Elə Heydər Əliyev vaxtında mənə çox böyük təkliflər eləmişdi, onu qəbul edərdim, eləmi? Ümumiyyətlə, hökumətin içində olan hansısa klan, o kimdir ki, bu boyda müxalifət ona xidmət eləsin? Və ümumiyyətlə, burada bir məntiq varmı ki, əgər müxalifətin içində kimsə indi özünün bizə qarşı negativ köklüyübsə, lap hesab edirsə ki, biz onun aləmində çox da dürüst adamlar deyilik. Ola bilərdi adam, neyinə bilərdi? Biz hamıya özümüzü inandırıb sevdirə bilməmişik, görünür. Tutaq ki, bizi dürüst adam saymır, bizi hesab edir ki, öz maraqlarımızı güdən adamıq. Niyə ölkənin birinci şəxsi qalıb da ona işləmək varkən, niyə gedib o 5-ci dərəcəli məmurlara işləmilsin, hə? Hanı məntiq burada? Bir yer özlərini biraz zəhmət çəkib, bir başlarını işlətsinlər də belə tərziyələri ortalığa çıxarmamışdan qaba. Və nəhayət, bəli, buyurun, varsa bir argument deyin buna. Məhz elə həmin o mətbuat orqanlarında, siz istəsəniz yayından sonra mən sizə link də göndərərəm. Orada qeyd olunur ki, məhz Ramiz Mehdiyevin vəzifədən göndərilməsi təsadüfü deyildi. 19 oktyabrdan sonra təsadüf elədi və sanki belə deyək də, Prezident İlham Əliyev öz olduğunu Ramiz Mehdiyevə püskürdü. İndi nə deməkdir bu? Yəni biz Ramiz Mehdiyevə görə miting eləyirdik, bəs ikisində kimə görə eləyirik mitingi? Bəs ondan sonra kimə görə eləyəcəyim mitingi? Bu adamlarda bir elementar analiz qabiliyyəti var, vicdanı qoyduq bir tərəfə. Adam şər deyirsə, deməli, vicdanı yoxdur. Amma heç olmasa bir elementar analiz qabiliyyəti var,
Yaxşı, biz işində nə üçün eləyirik mitingi və ondan sonra niyə görə eləyəcəyik? Bizə seçki islahatı lazım deyil, bu boyda millətə Qarabağ lazım deyil. Kimdir Ramiz Mehdiyev? Kimdir Ramiz Mehdiyev ki, ona görə 10 minlərlə insan düşsün küçələrə? Hansısa klan təmsilçisi kimdir ki, o adamlar biz ondan ötürü həyatımızı bu yola həsr eləyək? Bu adamlar ümumiyyətlə, mən təəssüf eləyirəm ki, açıqda sizin kimi nüfuzlu bir kütləvi informasiya vasitəsi bu cür cılız adamların antixalq tezislərini belə geniş yayırsınız. Necə bunu ümumiyyətlə ciddi almaq olar? Necə ciddi almaq olar? 10 minlərlə insan. Aytan xanım, 10 minlərlə insan həyatını qoyub bu işə. 10 minlərlə insan. Adamlara olmazın, insanlığa yaraşmayan işkəncəsini verirlər, əzab verirlər, işsiz qoyurlar. Kimdənsə ötürü bunu kim eləyə bilər? Necə bunu eləmək olar axı? Nə böyük, hansı bir ideyası var Ramiz Mehdiyevin? O kimə nə verir ki, ondan ötürü adamlar bu işə getsinlər? Bu adamlar ideya uğrunda mübarizə aparırlar. Biz hamımız daha demokratik bir Azərbaycan üçün, qanunların aliliyinin təmin olunduğu bir Azərbaycan üçün, təminatlı və rifahla təmin olunmuş bir Azərbaycan üçün həyatımızı bu risklərə atmışıq. Hansısa məmur bir-biri ilə neynəyəcək, cəhənnəm eləsin, onların mübarizəsinin bizə nə dəxli var? Kimdir onlar ki, onlar bizə hansısa göstəriş istiqamət verə bilsinlər? Biz onların heç topunu bir yerdə saymırıq. Ayrı-ayrılıqda hansısa məmur, oliqarx, kimdir? Varmı elə bir adam ki, Azərbaycanda oliqarxların içində, hökumətin içində bizə göstəriş verə bilsin? Kimsə eləyə bilməz bunu. Tam və bir mənalı şəkildə bunu bəyan eləyirəm mən. Təkcə mənə yox, bax, xalq cəbhəsinin sıralarında olan İyerarxiyaya görə 100-cü adama belə o oliqarxların biri söz deyə bilməz. Onu rədd eləyər. Əlinin dalı ilə rədd eləyər. Burada söhbət ideya mübarizəsindən gedir. Azərbaycan uğrunda mübarizədən gedir. Qarabağ uğrunda mübarizədən gedir. Övladlarımızın sabahından gedir. Seçki islahatından gedir. Ölkənin tarixindən gedir. Biz böyük bir qurbanlar veririk. İnsanlar böyük bir fədakarlıq yaşayırlar. Bunu hansısa bir oliqarxın naminə necə eləmək olar? Onda bir düşünsün İlham Əliyev, ondan ötürü niyə bu qədər fədakarlıq eləyənlər yoxdur? Əgər bu qədər fədakar insanlar Ramiz Mehdiyevdən ötürü bu fədakarlıq eləyirlərsə, o türmələr dolub Ramiz Mehdiyevə görə, onda heç xəbərləri var, onu necə şişirdirlər? Bəs necə İlham Əliyev nail ola bilmir ki, bu adamlar Prezident İlham Əliyev ola-ola Ramiz Mehdiyevin sözü ilə özlərini oda atırlar. Elə İlham Əliyevdən ötürü olsunlar İlham Əliyevin əsgəri də. Nə qədər absurd, heç bir tənqidə dözməyən. Bilirsiniz, mən bunu açıqlayacağım. Bir halda ki, siz bu sualı verdiniz, mən bunu açıqlayacağım. Azərbaycan hakimiyyətinə intellektual yaltaqlıqla məşğul olan bir qrup var. Onlar hökumətlə müəyyən bir əlaqə içindədirlər. Həm deməli güya xalq arasında nüfuzlu görünmək istəyirlər. Ona görə də məsələn gedib indi hökumətin bir mənalı adamları kimi, Siyavuş Novruzov kimi, Zahid Oruz kimi, Ziyafət Əsgərov kimi açıqlamalar vermirlər. Bir mənalı şəkildə hökumətin yanında olub, onların mandatını alıb, o şəkildə hökuməti müdafiə eləmirlər. Amma əl altınca hökumətə ötürmələr eləyir. Hökumətə ötürmələr edirlər, mətbuat vasitəsilə, sosial şəbəkələr vasitəsilə, vətəndaş cəmiyyətində adamları zəhərləməklə, müxalifət daxilində ehtimal olunan birlikləri dağıtmaqla, müxalifət daxilində yarana bilən o qalxınma özgüvəni sarsıtmaqla, əslində bu intellektual, kreativ yaltaqlıqdır. Bu əslində hökumətə pas ötürməkdir, ötürmədir bu. Bunun hamısı əslində xalq tərəfindən küncə sıxışdırılmış, təntidilmiş, rejimə nəfəs verməkdir. Necə yəni bu boyda böyük bir xalq hərəkatının başlandığını necə görməmək olar? Minlərlə, heç Əli Kərimini şəxsən tanımayan, heç günənə qədər mənə münasibəti negativ olan insanlar bu cür mübarizədədirlər. Yeni bir xalq hərəkatı yaranır Azərbaycanda. Bunu necə görməmək olar? Necə görməmək olar ki, bu insanlar bu fədakarlığı konkret, nəinki Ramiz Mehdiyev, heç Əli Kərimli üçün də eləmirlər. Cəmil Həsənli üçün də eləmirlər. Bir başqası üçün də eləmirlər. Bu adamlar özləri, övladları Azərbaycan üçün bu fədakarlığı eləyirlər. İdeya üçün bu fədakarlığı eləyirlər. Ona görə də xalqa böhtan atan adamlar, xalqın bu böyük oyanışını şərliyən insanlar hörmət nüfuz sahibi ola bilməzlər. Mən sadəcə bu yayından istifadə edeyim. Siz ki, bu sualı verdiniz, burada bizi tamaşa eləyənlərə, bizə baxan insanlara mesajımı çatdırıram ki, bu qəbildən, bax bu balaca-balaca az dozada zəhər axıdan mənbələrə diqqətlə yanaşsınlar. Onların məqsədi
hökumətə nəfəs verməkdir. Onların məqsədi bu qalxışda, yüksəlişdə olan xalq hərəkatında içinə şübhələr salmaqdır. Onların arasında təfriqə yaratmaqdır. İnsanlarda özgüvəni sarsıtmaqdır. Aşılamaq istəyirlər ki, biz xalq olaraq özümüz heç nə eləyə bilmərik. Yox, bir arxada mütləq hansısa bir klan bu işin arxasında var. Hansısa oliqarx var bu işin arxasında. Kimdir o oliqarx? Kimdir o klan ki, Azərbaycan xalqını arxadan idarə eləyə bilsin? Ola bilməz. Mümkün deyil. Azərbaycan xalqı özü ən böyük qüvvədir. Və bu gün sabah hamınız sübut eləyəcək ki, bu ölkənin ən böyük qüvvəsi də, sahibi də Azərbaycan xalqıdır. Azərbaycan xalqını şərləmək lazım deyil. Onun apardığı o müqəddəs mübarizəni ləkələmək lazım deyil. Bu Azərbaycan xalqının öz gələcəyi uğrunda apardığı bir davadır, bir mübarizədir. Özə görün necə gözəl aparır bunu. Tam dinc yolla, olduqca sivil bir yolla. Hər cür onu təxribata çəkirlər, yetmir təxribatlara. Və günü-gündən sıraları genişlənir. Bütün bu təzyiqlərə rəğmən xalqımızın, mübarizə aparanların sıraları genişlənir ki, nəinki zəifləmir. Ortalıqda olan, meydanda olan birbaşa xalqdır. Bütün əvvəlki zamanlardan indiki dövrü fərqləndirən də budur. Əgər əvvəllər mübarizənin mərkəzi siyasi partiya və partiya birliklərində idisə, indi mübarizənin ağırlığı da, mərkəzi də Azərbaycan xalqının öz çiynindədir. Bugün meydanlarda olan Azərbaycan xalqıdır. Heç bir partiya mənsubiyyəti olmayan, dəyişim istəyən insanlar hal-hazırda mübarizədə əksəriyyət təşkil edir və ona görə də onlar məğlub edilməzdir. Artıq burada hansısa funksionerlər, hansısa partiyalar, onlara nə divan tutursan tut, neçəsini həbs edirsən elə, nə inirsən elə, artıq bu hərəkatı boğmaq mümkün olmayacaq. Çünki bu hərəkat bir növrədən gəlir, xalqın içindən gəlir. Gerçəkdən də xalqın içində kökləri var və ona görə də belə məlumatlar nə bu xalq hərəkatını gözdən sala bilməz, nə xalqı ruhdan sala bilməz, nə də rejimə əlavə nəfəs verə bilməyəcək. Əli bəy, çox maraqlı davam edirik və hazırda bizi 10 mindən çox insan izləyir. Xahiş edirəm ki, bizi paylaşsınlar, bizə dəstək olsunlar, çox insanın yayıma baxmasına şərait yaratsınlar. Əli bəy, həmin o partiyaların bəlkə konkret olaraq adını çəkək. Kimi nəzərdə tutursunuz? Mənim işim o deyil. Mənim işim o deyil, Aytən xanım. Mən hal-hazırda bütün bacarığımın hamısını ona həsr eləyirəm ki, Azərbaycan xalqının bu uzun illərdən sonra başlanmış oyanışı uğura doğru geçsin. Xalqımız ruhdan düşməsin, onu ruhdan salanların cavabı verilsin, xalqımız təşkilatlanmanı öz üzərinə götürsün, xalqımızın özgüvəni artsın, o bilsin ki, məğlub edilməzdir, onun taleyi ayrı-ayrı şəxslərə bağlı deyil, o cümlədən mənə də bağlı deyil, heç kimə bağlı deyil. Onun mübarizəsi istənilən halda uğurla davam edəcək. Kimlərin sıradan çıxarılmağından asılı olmayaraq, ya mənən sıradan çıxarılmaq, ya fiziki cəhətdən sıradan çıxarmaq bu xalqı durdurmayacaq. Mənim işim hal-hazırda bunu xalqımıza təbliğ eləməkdir. Yoxsa mən oturum indi bu saat intriqalarla məşğul olun, onun haqqında bunu deyim, bunun haqqında onu deyim, onda elə rejimin çörəyinə yağ sürtmüş olaram, mən də olaram həmin o prosesin iştirakçısı. Xeyr, mən ümumi şəkildə mesajları xalqımıza verdim ki, atan kazaklardır. Bilirsiniz, bu 1905-ci ildə deməli erməni Azərbaycanlılar arasında rusların yaratdığı konfliktlə bağlı rəhmətlik Cəfər Cabbarlının çox yığcam bir ifadəsidir. Ədəbiyyatdan qalıb, çox adam da bilir bunu. Yəni, o konfliktin yaradılmasının səbəbkarı o zamanda Rusiya imperiyası idi. İndi də rejimdir. İndi də rejim. Bax, çalışırlar ki, mütləq hansısa konfliktlər olsun, mütləq hansısa aydınlaşdırmalar olsun, filankəs filankəsə elə deməyib, yox, belə deyib. Bizi geriyə çəksinlər. Bizim apardığımız mübarizəyə şər böhtan desinlər, özlərinə yaxın təzə kütləvi informasiyası vasitələri yaratsınlar, onlar dez olar, dezinformasiyalar yaysınlar, saxta məlumatlar yaysınlar, biz onları təkzib eləməklə məşğul olar. Amma mənim işim onlarla oturub onları ciddiyə almaq, onların adlarını çəkmək və bununla da geriyə dönüşə özüm də şərait yaratmaq deyil. Biz yalnız qabağa baxmalıyıq. Xalqımız yalnız qabağa baxmalıdır. Biz düşünməliyik ki, artıq biz bu prosesə uzun müddət səbr eləmişik, amma artıq bir yola çıxmışıq və hökumətə mesajlarımız aydın olmalıdır. Hökumət anlamalıdır ki, artıq Azərbaycan xalqının qarşısından çəkilmək lazımdır. Yer gəlmişkən, cəmiyyətdə hələ də tam sifətini itirməmiş, amma hökumətə də nəyə görəsə canı yanan, bəlkə də hansısa bir pay uman, müəyyən bir təbəqə insanlar var.
ki, özlərini ziyalı hesab edirlər. O adamlara da səslənirəm. Başlanmış İlham Əliyevin həmin bu növbəti mənim aləmimdə, dırnaq arası onların aləmində həqiqi islahatları ilə bağlı da məsələ bir neçə günə taleyi həll olacaq. Necə yəni? Əgər ən elementar bir hüquq, sərbəst toplaşmaq hüququ xalqa verilməyəcəksə, yenə də minlərlə insanın üzərinə polis göndəriləcəksə, yenə də insanların ən fundamental hüququ şübhə altına alacaqsa, yenə də bütün dünya Azərbaycandakı repressiyadan danışacaqsa, hansı islahat? O söhbəti bəri başdan heç başlamamış, qatdı qoysunlar arxivə, qovluqlarına. Deməli ki, artıq bu məsələ də heç bir mənada heç geniş yayılmayacaq, nəyin ki ciddi alınmayacaq, heç geniş yayılmayacaq. Əksinə, Azərbaycana qarşı təzyiqlər artacaq. Açıq demək lazım bunu. Bunu hər kəs bilməlidir. Azərbaycan hökumətinin 19 oktyabrda xalqa qarşı törətdiyi zorakılıq, konkret olaraq tanınmış müxalifətçilərə qarşı törədilən polis zorakılığı, Azərbaycanla Ermənistanın konfliktində Ermənistanın mövqeyini gücləndirdi. Bunu açıq bilmək lazımdır. Kim elədi bunu? Hökumət. Hökumət elədi bunu. Hökumət baltanı öz ayağına vurdu. Zərbə özünə dəydi. Mövqeyləri çox zəiflədi. Bəli, bizə hansısa fiziki ağrı yaşatdılar. Amma siyasi baxımdan iflas oldular. Dünyada mövqeləri çox pisləşdi. Baxın, axırıncı Bakıda keçirilən sammitin tərkibinə baxın. İlham Əliyevin sağında, solunda, onun dəvətilə gələn dövlət başçılarına baxın. Əksəriyyət onların sanksiya altındadır. Əksəriyyətini mədəni dünyada heç ara buraxmırlar artıq. Onlar da yığışıb gəliblər Bakıya, Maduro ilə birlikdə, nə bilim, Kubanın, Türkmənistanın, Ekvatorial Qvineyanın, Eritriyanın, bu qəbildən olan ölkələrin rəhbərləri səviyyəsində. Azərbaycan buna layiqdir mi? Hara gedir bu yolla Azərbaycan? Deməli, biz Avropa Birliyi ilə inteqrasiyaya dirsək görsədirik, amma Eritriya ilə demək, aramızda hansısa bir ortaq nöqtələr axtarırıq. Ekvatorial Qvineya ilə, Venezuela ilə aramızda hansısa bir ortaq nöqtələr axtarıb tapmağa çalışırıq biz. Demək, bu Azərbaycanı uçuruma aparmaq deməkdir. Təkcə sosial-iqtisadi baxımından yox, təkcə insan haqları baxımından yox, həm də Qarabağ baxımından. Çünki baxın, özünüz düşünün, indi bu Azərbaycanın təzə feyda olmuş bu strateji tərəfdaşlarının dünyadakı sözünün keçiriciyinə baxın və Azərbaycanın uzaqlaşdırıldığı böyük dövlətlərin, mədəni, demokratik ölkələrin dünyadakı söz səviyyəsinə baxın. Onda görəcəksiniz ki, Azərbaycan faktiki dünyanın önəmli bir hissəsindən təcrid olunur. Azərbaycan hökuməti strateji düşünə bilmədi. Azərbaycan hökuməti şəxsi maraqlar prinsiplərindən kənara çıxa bilmədi. Azərbaycan hökuməti çox təəssüf ki, böyük düşünə bilmədi. Ola bilsin ki, bilmirəm, bizə olan nifrət hissi aşırı oldu, gözlərini örtdü. Ola bilsin ki, ümumiyyətlə, dərin düşünə bilmirlər, strateji baxışları yoxdur. Amma bu elədikləri onları bütün mənada vurdu. Hər kəs otursun, bunu düşünsün. Hökumətin üzvlərinə mən müraciət edirəm. 19 oktyabra qədər və 19 oktyabrdan sonra Azərbaycan hökuməti gücləndi yoxsa zəiflədi? Xalqın arasında tərəfdarları artdı yoxsa azaldı? Əvvəl xalqın arasında baxaq. Bütün keçirilən sorğuların hamısı göstərir ki, xalqın arasında Azərbaycan hökumətinin bir mənalı şəkildə dəstəyi azalıb. Elədi yoxsa yox, bütün sorğulara baxın. Hamısında xalq bu günləri 80-90% miting deyir. Təsəvvür edirsiniz, mənim özümə bu qəribə gəlir. Əslində, bu normal ölkə olmadığını göstərir. Bir ölkədə xalqın 90% miting deyə bilməz. Əgər bir ölkədə xalqın 90% miting deyirsə, deməli, o ölkə artıq o normal oxundan çıxıb. Orada artıq proseslər olduqca negativ gedir. Orada artıq absurdizm yaşanır ki, bir ölkənin 90% belə bir çoxunluq, artıq mitinglər tələb edir. Bax, buna gətirib çıxardı Azərbaycan hakimiyyəti. Əgər əvvəl bu 70-80% idisə, indi 90%-dir. Xalqın içindən bütün dayaqlarını məhv edib. Beynəlxalq aləmdə bir az da üzərlərinə gəldilər. Avropa Şurasının məruzəçilərinin oxudunuz siz açıqlamalarını. Avropa İnsan Haqları Komissarının məruzəsini, hesabatını oxudunuz. Hətta Avropa Parlamentində ikinci ən böyük fraksiya, Sosial Demokratlar və Demokratlar fraksiyası çox açıq mövqe qoydu ki, bir ölkədə ki, bu qədər polis zorakılığı var, bir ölkədə ki, müxalifət partiya sədrinə qarşı birbaşa bu zorakılıq tətbiq olunur, bir ölkədə ki, sərbəst toplaşma azadlığı yoxdur, Avropa Birliyi, rəhbərliyi bu ölkə ilə strateji tərəfdaşlıq sazişini dayandırmalıdır. Bunu dedilər hətta. Baxın, bunu sıradan bir qüvvə demir. Avropa Parlamentindəki ikinci böyük fraksiyanın
adından bu bəyanat verilir. Bura gəlib çıxdı Azərbaycan hökuməti, nəyə nail oldu? Hə, bəlkə ümidləri var idi ki, xalqı qorxudarlar. Qorxudurlar mı? Mən bu məsələni buraxıram artıq xalqımızın öhdəsinə. Azərbaycan xalqını 19 oktyabr represiyası qorxudub, yoxsa əksinə daha çox insanı mübarizəyə səfərbər edib. Mən əminəm ki, burada bəlkə bizim tamaşaçılarımız da yazsınlar, bizə istiqamət versinlər. Mən başqa kanallarda bu sualı vermişəm. Amma Meydan TV-nin efiri spesifikdir. Və bu efirdən də mən bilmək istəyərdim ki, bizim tamaşaçılarımız nə deyirlər? 19 oktyabr xalqımızı qorxudub, yoxsa mübarizə əzmini artırıb, inamı artırıb və 2 noyabr mitinginə səfərbərliyi daha da artırıb. Buyurun, fikrinizi bildirin, əziz tamaşaçılar. Və mən bilmək istəyirəm ki, indi siz necə düşünürsünüz? Bizim növbəti mitinglərimiz 19 oktyabr və 19 yanvardan böyük olacaq, yoxsa balaca olacaq? Azərbaycan hökumətinin, bax, elədiklərinin qiyməti burada bilinəcək. Baxın, mən baxıram Aytan xanım yazılanlara, yəqin siz də baxırsınız. İnsanlar qəzəbləniblər, insanların ümidi artıb, insanlar qətiyyən qorxmuyublar. Əksinə, biraz da düşünüblər ki, görün bizi necə də saymırlar, bizə qarşı necə də agresiv ola bilirlər və arxayındırlar ki, buna görə biz xalq olaraq onları cəzalandırmayacaq. Ona görə də hesab edirəm ki, Azərbaycan xalqını ruhdan salmaq mümkün olmayıb, öz güvənini sarsıtmaq heç mümkün olmayıb. Azərbaycan xalqı elliklə meydanlara axışmağa hazırlaşır. Ona görə də Azərbaycan hökuməti bu səhv yoldan tez imtina eləməlidir. Mən sizə açıq deyim ki, bir neçə gün qalıb İlham Əliyev çox mühüm bir seçim eləməlidir. 2 noyabr mitinginə ya razılıq verməlidir və biz onu normal bir miting kimi keçirməliyik məhsul stadionunda, ya da yenidən şəhərin mərkəzində 10 minlərlə insan çıxacaq küçələrə, təzədən onlar polislər tökəcəklər xalqın üstünə və yenidən Azərbaycan neqativ mənada dünyanın gündəmi olacaq və yenidən 10 minlərlə yeni-yeni azərbaycanlı mübarizəyə qoşulmaqla bağlı daxili qərarını vermiş olacaq. Mən bu qərarı verməmişdən qabaq rejimin yadına salmaq istəyirəm ki, indiyə qədər çox avtoritar rejimlər bu sualın qarşısında qalıblar və xalqı qorxutmaq, xalqı əzmək yolunu seçmiş heç bir rejim indiyə qədər müvəffəq olmuyub. Əgər bu günləri Azərbaycan hakimiyyətinin təmsilçiləri yalnız 2 hal-hazırda hələ də bir təhər hakimiyyətdə qalmış diktatoru xalqına qarşı divan tutaraq, bir neçə ildir ki, hakimiyyətdə qalmağı bacarmış 2 diktatoru özünə nümunə görürsə, Allah kəssin o şəkildə hakimiyyətdə qalmalı. İlham Əliyev istəyirmi ki, o Bəşər Əsəd və Madura kimi hakimiyyətdə olsun? Məncə o bunu istəməli deyil. Bəs xaricdə olan o böyük pullar, bəs ailə biznesinin taleyi. Ona görə də hesab edirəm ki, o yolu heç kim seçməməlidir. Yeri gəlmişkən, xalqımızı tez-tez şantaj edirlər Azərbaycanın Suriya, Liviya və s. yollara çəkilməsi ilə bağlı. 19 oktyabr, ondan əvvəl 8 oktyabr, hər kəsə göstərdi. Ondan əvvəl 19 yanvar. Biz hər şeyi edirik ki, Azərbaycanda mübarizə istisnasız olaraq dinc yolla geçsin. İstisnasız olaraq. Bəli, bu günləri bizə qarşı ki, o zorakılığı eləyirlər. Mən əminəm, bunu siz də görürsünüz. Minlərlə insan var ki, o zorakılığı durdurmaqdan ötürü adekvat cavablar verməyə hazırdırlar. Amma mənim olaraq yalnız bir çağırışım var. İstisnasız olaraq dinc olacaq. Eybi yox, bizi döysünlər, bizə işgəncə versinlər. Amma Azərbaycanda qarşı durma, milli, vətəndaş qarşı durması olmasın. Biz kütləviliklə nail olacaq qələbiyə. Mən bugün Facebook səhifəmdə bir 20 saniyəlik video paylaşmışam. Çilinin paytaxtı Santiago'da olan axırıncı mitingdəndir. İndi orada ekspertlər deyirlər ki, 1 milyona qədər adam var, amma onu kim sahib bilər ki, çox nəhəng bir görüntüdür. Yuxarıdan, deyəsən, vertolyotla ya da deməli, hansısa uçan aparatla çəkilib. Neçə küçə, mərkəzi meydanlar, hamısı doludur. Şəhərin yarısı insanla doludur. Kim neyniyə bilər o insanın qabağında? Bir gün Azərbaycan hakimiyyəti nail olacaq ki, Bakıda da həmin vəziyyət yaranacaq. Bir gün Azərbaycan xalqı meydanlara axışacaq və artıq onun qabağında heç bir polis dayana bilməyəcək. Yalnız polisin dəyənəyinə, polisin layallığına ümid olub hökumətdə qalmaq olmaz. Dünya təcrübəsi bunu göstərir. Xalqın rəğbəti lazımdır. Xalqın rəğbəti necə qazanılacaq? Müxalifət funksionerlərinə, rəhbərlərinə zor göstərməklə xalqın rəğbəti qazanılır. Xalqın ahılına, qadınına, qızına zor göstərməklə xalqın rəğbəti qazanılır. Oliqarxların milyardlarını vergidən, gömrükdən gizlədib, sadə insanların
sən yox, bəs burada sadələşdirilmiş vergi verirdin cəmi 4%. İndi gəl bura səndən əlavə vergi alacağıq. Deməklə xalqın rəğbəti qazanılır. Saxta rəqəmlərlə xalqın gözünə kül üfürüb. Əslində isə illik inflyasiyanı 13-14%-ə qaldırmaqla artırılan o bütün maaşların, müavinətlərin artımlarını bir neçə ayda yeyib məhv eləməklə xalqın rəğbəti qazanılır. Hökumət ümumiyyətlə çıxış yolu haqqında düşünməlidir. Aytan xanım, əziz tamaşaçılar, hökumət yaranmış vəziyyətdən çıxış yolu haqqında düşünməlidir. Aydın məsələdir ki, xalq bir mənalı narazıdır. Bu siyasətlə bu narazılıq artacaq. Hansısa siyasi qüvvənin, hansısa bir şəxsin yox edilməsi belə bu prosesi durdurmayacaq. Artıq bu proses nə bir adamdan, nə bir partiyadan asılı deyil. Səhv olaraq belə başa düşməsinlər ki, bu proses bizimlə bağlı bir prosesdir. Yeri gəlmişkən buradan müraciət eləmək istəyirəm. Baxan, məni izləyən xalq cəbhəsinin üzvlərinə, fəallarına, sosial şəbəkələrdə rast gəlirəm. Hədəf bəlli, lider bəlli və s. bəlaxır. Eləməyin belə şeyləri. Biz özümüz üçün mübarizə aparmırıq. Heç kim, mən istəmirəm ki, bu mübarizə mənimlə, xalq cəbhəsi ilə, hətta milli şura ilə bağlansın. Biz bunun təşkilatçılığını edirik. Bu bir yeni xalq hərəkatıdır. Yeni xalq hərəkatıdır. Burada fərdlərin, partiyaların rolu minimuma enir. Artıq xalq var səhnədə. Və biz bunu qəbul edirik ki, bu əldə olunan nəticələr də təkcə bizim xidmətimiz deyil. Bəli, xalq cəbhəsinin bu il 100 nəfərdən artıq funksioneri inzibati qaydada həbs olunub. Hal-hazırda 28 nəfər inzibati həbsdədir. Biri haqqında cinayət işi açıldı. Daha 8 nəfər siyasi məhbusdur. İlin əvvəlindən bəri daha 70-ə qədər adam həbs olunmuşdur. Bu adamlar böyük fədakarlıq edirlər, amma bu adamlar prosesə avanqardlıq edirlər. Proses təkcə xalq cəbhəsi üzvlərindən, Milli Şura tərəfdarlarından, digər müxalifətçilərdən ibarət deyil. Xalqdır prosesdə olan, öncüllük eləyən, sinəsini qabağa verən, bax bu hökumətə bu qorxunu yaşadan, bu xalqdır. Gerçək bir xalq hərəkatından söhbət gedir. Və ona görə də bu gerçək xalq hərəkatını zəhmət olmasa heç kim, bizi istəyənlər də, istəməyənlər də fərdlərə bağlamasınlar. Bax, məni istəyənlərə buradan müraciət elədim. Mənim adıma bağlamayın, xahiş edirəm. Kimlərsə bu qıcıqlandıra bilər. 3-5 nəfər buna görə meydandan çəkilərsə, mən bunu itki sayıram. Çünki burada mənim, xalq cəbhəsinin, Milli Şuranın özümüz üçün istədiyimiz heç bir şey yoxdur. Millətin önü açılsın. Millətin önü açılmaqdan ötürü hamı, o cümlədən heç bir partiyanın üzvü olmayan insanlar açıq könüllə bu prosesə qoşulsunlar. Bu, ümum xalq demokratik hərəkatıdır. Əli bəy, elə bax, siz özünüzdə qeyd elədiniz. Mənim də sualım buydu ki, 13 gün ara verməklə yeni mitingə qərar verdiniz. Sanki biraz tezdir, yəni mən belə hesab edirəm ki, sanki biraz tez oldu. Çünki Tofiq Yaqublu həbsdədir, Seymur Həzə həbsdədir, Murad Sultanov və digərləri, əsas təşkilatçılar belə deyir. Bu necəsə təsir edə bilərmi mitingə? Əlbəttə, sizin sadaladığınız adamlar, o cümlədən bizim partiyamızın, Gənclər Komitəsinin, Emil Səlimov başda olmaqla demək olar ki, bütün rəhbərliyi, təşkilat şöbəsi Saqif Qurbanov başda olmaqla hamılıqla, mitingin əsas təşkilatçılarından bəri İlham Hüseyin və çoxlu sayda başqa dostlarımız hal-hazırda həbsdədirlər. Mən dedim, 28 nəfərdən söhbət gedir. Hamısını bir-bir saymaq çox çəkə bilər bunu. Bunlar əlbəttə ki, bizim işimizə mani olacaq. Amma birincisi, mən şəxsən hiss eləyirəm bunu və bizim bu qərarı verən də yeri gəlmişəm. Bu qərarı mən elan eləmişəm, amma bu qərar Xalq Cəbhəsi Ali Məclisi Rəyasət Heyətinin və Milli Şura Koordinasiya Mərkəzinin qərarıdır. Həm bu barədə, yəni əvvəlcə bizdə də partiyada qərar oldu, amma son qərar Milli Şuranın qərarıdır. Milli Şura Koordinasiya Mərkəzi bu qərarı verib, sadəcə mən o qərarı elan eləmişəm. Ona görə səhv anlaşılma olmasın. Bu mənim qərarım deyil. Və hər iki qurumda yekdilliklə qəbul edilib bu qərar. Niyə görə bu qərar belə yekdilliklə qəbul olunub? Bilə-bilə ki, bizim 28 nəfər çox önəmli funksionerimiz həbsdədir. Çünki əksəriyyət belə düşünüb ki, xalqın içində ciddi bir mübarizə ovqatı var. Və xalq görməlidir ki, həbslər bu prosesi durdurmayacaq. Zorakılıq bu prosesi durdurmayacaq. Bilirsiniz, hökumətin həmişə kütləvi həbs imkanı var. Hökumətin həmişə zorakılıq imkanı var. Əgər başlanmış bir hərəkatı həbslər durduracaqsa, xalq o prosesin arxasında yetərli qədər dayanmayacaqsa, deməli ki, o zaman bu işin qalacaq başqa bir zamana. Ona görə də xalq üzərinə məsuliyyət götürməlidir. Biz xalqımıza güvənərək,
xalqımızın bu prosesdə çiyininə daha çox məsuliyyət götürəcəyinə arxayın olaraq, onların hamılıqla dəstəyinə, o cümlədən xalq cəbhəsinin sırağı üzvlərinin, rayon şöbə fəallarının o boşaldılmış yerləri dolduracağına ümid eləyərək bu məsuliyyətli qərarı vermişik. Və mənim müşahidəmə görə, siz də yəqin ki, bu yayında müşahidə elədiniz, Azərbaycan cəmiyyətinin indi hal-hazırda mübarizə ovqatı 19 oktyabr mitinginə qədər olduğundan xeyli artıqdır. Yəni, bu o demək ki, bəli, fəal funksionerlər olmayacaq. İndi bir fəal funksionerlərin az bir qismi qalıb azadlıqda. Onlar da yəqin razıdır, verilsə də verilməsə də mitingə 2 noyabra qədər həbs eləməyə çalışacaqlar. Çünki bunlar razılıq verəndə də tuturlar, razılıq verməyəndə də. Bizim cəbhəçi dostların arasında belə bir zarafat geniş yayılıb ki, bizim üçün onsuz da fərqi yoxdur. Mitingə razılıq verəndə də bizi tuturlar, razılıq verməyəndə də. Razılıq verəndə tuturlar ki, çox adamın iştirakı təmin olunmasın. Razılıq verilməyəndə tuturlar ki, real olaraq meydanda öncüllük eləməsinlər bu insanlar. Ona görə də Xalq Cəbhəsinin, Milli Şuranın önəmli funksioneri olmadan da, onlarla belə funksionerlər olmadan da xalq göstərməlidir ki, biz bu işi bacarırıq. Əgər bir xalqın taleyi onlarla 30, 40, olsun 50, 100 funksionerdən, bir neçə nəfər liderdən asılı olacaqsa, o xalqı əsarətdə saxlaya biləcəklər. Xalqımız artıq öz üzərinə məsuliyyət götürməlidir. Heç kimin tanımadığı adamlar üzərlərinə məsuliyyət götürməlidirlər, meydanlara çıxmalıdırlar və deməlidirlər ki, yetər. Biz söhbət etdikcə, biz canlı yayında bir sorğu da keçiririk. Burada mitingin keçirilməsini istəyirsinizmi sorğusuna? 84% hələ ki, bəli deyib, 16% isə xeyr cavabı verib. Deməli, böyük bir faiz mitingin keçirilməsini istəyir. Mənim isə növbəti sualım budur ki, Əli bəy, mitingdə həm 28 may, həm də məhsul stadionundan razılıq verilməsi qeyd olunur. Baxın, 19 oktyabr mitinginin çoxları tərəfindən belə deyə, alqışlanması, insanlarda ümid yaratması, inam yaratmasının əsas məsələsi buydu ki, bu razılaşdırılmamış miting idi. Orada bir böyük kütlənin qəzəbi var idi. Tək partiyaçılar deyildi, orada sadə insanlar var idi. Kredit üçün çıxan var idi, uşaq pulu üçün çıxan var idi və s. İndi belə deyək, yenidən Milli Şuranın və cəbhənin stadiona, qapalı stadiona qayıtması bu inamı azalda bilərmi? İnsanlarda ümidi biraz azalda bilərmi? Necəsi təsir eləyə bilərmi? İnanmıram, çünki xeyir, bilirsiniz, hər işçinin öz üstünlüyü var, amma razılaşdırılmış mitingin üstünlüyü daha çoxdur. Razılaşdırılmış miting, mən əminəm ki, razılaşdırılmış mitingimizdə 19 yanvarda olduğundan çox insan gələcək. Siz xatırlayın, 19 yanvarın cəmiyyətdə yaratdığı effekti. 19 yanvardan bu dəfə daha çox insan gələcək. Əgər mitingimiz razılaşdırılmış keçirilsə, o da cəmiyyətimizi irəliyə aparacaq. Açığı burada bilirsiniz, hökumət öz strateji seçimini eləməlidir. Ya gec də olsa, baxmayaraq ki, 8 ay mitinglərə razılıq verməməklə, 19 oktyabrdakı o zorakılığı etməklə, xalqı çox hiddətləndirib, mitinglərin potensial iştirakçılarını özləri artırıblar əslində bu davranışları ilə. Və indi mitinglərə razılıq verməklə razılaşdırılmış mitinglər də böyük olacaq. Bu da olar üçün pisdir. Amma razılaşma olmasa, müxalifət funksiyonerlər hamılıqla həbs olunsa belə, tutaq ki, amma mitinglər davam eləyəcəksə və eləyəcək yəqin ki, o halda Azərbaycan başqa müstəviyə keçə bilər, bilirsinizmi? Azərbaycan hökuməti bunu anlamalıdır ki, əgər bu proses daimi razılıqsız davam eləsə, günün birində artıq elə vəziyyət yarana bilər ki, həmin o razılaşmadan belə şəhərin mərkəzində xalq artıq o qədər çox ola bilər ki, toplana bilər. Artıq onu dağıtmaq mümkün olmaz. Bu vəziyyət yarana bilər və xalqla konfrontasiya daha da güclənər, daha təhlükəli məcraya keçər. Yəni, hökumət də məsuliyyətli olmalıdır. Bizim doğrudan da müharibə vəziyyətindəyik. Kənarda biz istəməyən qüvvələr də çoxdur. Təxribat üçün fürsət gözləyənlər də var, bəli, başa düşürəm. Amma xalqla bu konfrontasiyadan qalib çıxmaq mümkün deyil. Bax, sizin efirinizdə özünüz sorğu keçirdi. 84% Meydan TV qətiyyən müxalifət platforması deyil. Hər cür burada fikirlər səslənir və o cümlədən bugünkü mitinglərin təşəbbüskarı olan Milli Şura və Xalq Cəbhəsinə qarşı bu platformadan xeyli tənqidi fikirlər də səslənir. Amma 84% sizin tamaşaçılarınız
mitingə müsbət münasibət göstərir. Bunu danmaq mümkün deyil. Mən baxdım ki, səhər deməli Haman Times-ın Facebook-un ən böyük səhifələrindən birində keçirilib 7000 adam iştirak edib, 82% də orada deyir, miting olsun. Kanal 13-də, Azərbaycan saatında, Osman Qızı kanalında, hər yerdə sorğularda 80-neçə, 90-neçə faiz miting deyir. Hökumət bunu necə görməyə bilər axı? Said Orucun yaratdığı mərkəz hara baxır? Niyə bu araşdırmaları eləmirlər, görmürlər ki, xalq nə istəyir? Xalq hamılıqla miting deyirsə, burdan bir çözüm olmalıdır. Burada yumuşaq keçid hamıya sərf eləyəndir. Baxın, Azərbaycan müxalifətinin olduqca məsuliyyətli, vətənsevər, demokratiya sədaqətli mövqeyidir ki, biz bütün başımıza gələnlərə rəğmən, bütün çətinliklərə rəğmən biz bu yumşaq keçidi, dinc mübarizənin tərəfində qalırıq. Bu hökumət üçün bir şansdır. Hökumət bu qapını qapatmamalıdır. Bu hökumət bu qapını qapatsa, özü üçün də ağır fəsadlar törədə bilər. Bilirsiniz, bu qədər narazı kütlə sadəcə hökumətin represiyalarına görə artıq geri qayıdıb itaət eləməyəcək. Ola bilsin ki, günün birində bəlkə Əli Kərimli, Cəmil Həsənli, Milli Şuranın apardığı siyasət onu qane eləməyəcək. Bizə onsuz da indidən təpkilər var ki, nədir bu hər dəqiqə dinc mübarizə, dinc mübarizə deyirsiniz. Bunlar dinc mübarizə anlayandılar mı? İmkan verin bunlara başa düşdükləri dildə başa salaq. Bəli, hökumət ola bilsin ki, elə vəziyyət yarana bilər ki, artıq proses Milli Şuranın, Cəmil Həsənlinin, Əli Kərimlinin və bu qəbildən olan adamların nəzarətindən çıxa bilər. Daha radikal adamlar çıxa bilər ortalığa və onlar artıq kütlələrə başqa bir şüar səsləndirərlər və həmin o 90% narazı insanlar başqa cür mübarizəyə əl atarlar. Hökumət bunu anlayırmı? Anlamırsa baxın, bax bu qədər çılpaq şəkildə izah edirəm. Başqa yolu yoxdur. Bu narazılıq ifadə olunmalıdır. Bu narazılığın... Buyurun. İcazə verilməsə özünüz çıxacaqsınız yenə mitingə? Bəli, bəli. Deməli, bizim bu konstitusion hüququmuzdur. Biz konstitusion hüququmuzdan vaz keçməyəcəyik və mitingimizi keçirəcəyik. Amma biz hələ müraciətimizdə də vurgulamışıq. Hər fürsətdə də mən vurguluyuram ki, əlbəttə ki, səhv yoldan nə zamansa dönmək lazımdır. Razılıq verməmək və Azərbaycan vətəndaşları ilə konfrontasiyanı dərinləşdirmək hökumətə yaxşı heç nə vəd etmir. Ona görə də hesab edirəm ki, reallıq hissini itirməməlidirlər, qarşılarında olan onların aləmində iki pisdən birini seçməlidirlər və bu halda mitingin razılıqla keçirilməsi onların da maraqlarına uyğun ola bilər, cəmiyyətin də maraqlarına uyğun ola bilər. Bu, onlar bir kompromis. Olmasa, Azərbaycan xalqı hal-hazırda o qədər narazıdır ki, öz haqları uğrunda mübarizəni davam elətdirəcək. Əli bəy, nə üçün AXCP və ya elə Milli Şurada digər partiyalarla birlikdə keçirmir bu mitingləri, etiraz aksiyalarını? Ümumiyyətlə, kiməsə təklif olunubmu? Bilirsiniz, Aytan xanım, elə deyil. Biz mitinglərə başlayandan, bilirsiniz, hələ 18-ci ildə, 2018-ci ildə biz mitinglərə başlayandan müraciət elədik, deməli, Real Partiyasına, Müsavat Partiyasına, o zaman Real Partiyası yox dedi, Müsavat Partiyasından birgə keçirdik mitingləri. 19 yanvarda da yenə başqa hamıya müraciət elədik. Bizim 19 oktyabr mitingindən əvvəl də Arif bəylə söhbətimiz olmuşdu və mitingə razılıq verilsəydi, Müsavat iştirak eləyəcəkdi. Amma o vaxta qədər hələ Müsavatın gündəmində deyildi, razılaşdırılmamış aksiyalar. Real Partiya isə mövqeyini açıq ifadə edib, bunu tamaşaçılar bilirlər. Onlar mitinglər bizimlə birlikdə xüsusilə eləmək fikrində deyirlər. Biz onların hüquqlarına hörmətlə yanaşırıq. Bilirsiniz, biz doğru bildiyimiz işləri eləyirik xalqla birlikdə və həm də xalq cəfəsi kimi eləmirik bunu. Bilirsiniz, bizim aləmimizdə partiyaların mitingləri dövrü keçib. Partiyalar nə üçün eləyirlər? Özlərini sınamaq, özlərini saydırmaq, öz PR-ları üçün bir partiyanın mitingi ilə ölkədə dəyişiklik olmaz ki. Biz 2013-cü ildən xalq cəbhəsi adına bir dənə də tədbir keçirməmişik. Bütün keçirilən tədbirlər Milli Şura rəhbərliyi altında keçirilir. Bəs indi Milli Şurada deyirlər ki, yaxşı, əsas qüvvə xalq cəbhəsidir. Onsa ayrı Azərbaycan müxalifətində də xeyli dərəcədə əsas qüvvədir xalq cəbhəsi. Amma Milli Şura böyük bir birləşdirici təşkilatdır. Yada salmaq istəyirəm. 2013-cü ildə demək olar ki, müxalifətdə olan əksər siyasi qüvvələrin iştirakı ilə məhz ölkədə demokratik keçidi təmin etmək üçün
milli şura yaradılıb. Oradan indi kimlərsə çıxıb biz neyə zorla saxlamayacaqdır ki. Amma bu gündə baxın milli şurada Müsavat Partiyasının nümayəndəsi var, təmsilçisi var. Xalq cəbhəsinin, klassik xalq cəbhəsinin var, VHP-nin nümayəndəsi var, Nidanın var, Müsəlman Birliyi təşkilatının var, inanclı kəsimin nümayəndələri var, heç bir partiya üzvü olmayan çoxsaylı ziyalılar var. Nəhayət 2013-cü ildə axırıncı prezident seçkilərində bütün demokratik qüvvələrin vahid namizədi Cəmil Həsənli rəhbərliyə edir Milli Şuraya. Yəni bu ciddi bir birlikdir. İndi oradan kimlərsə çıxıbsa qayda da bilər. Yox, yaxud iki tərəfli istəyir münasibətləri, biz iki tərəfli münasibətlərə açıqıq. Konkret halda mitinglərə ilə bağlı indiyə qədər yalnız pozitiv münasibəti arada bir Müsavat Partiyası ifadə edir. Bizim Müsavat Partiyası ilə həmişə məsləhət təşkilələmələrimiz olur. Biz onların bu prosesdə iştirakına normal baxırıq. Amma biz hər halda 2013-cü ildən bəri partiyalar səviyyəsində qərarların verilməsini doğru saymırıq. Böyük bir birlik. Zamanın sınağından çıxmış bir koalisiya varsa, artıq biz o partiya ambisiyalarını o koalisiyanın nəzdinə yerləşdirməyə bacarmalıyıq. Bunu indi heç kim danmaz ki, son illərdə ən böyük ağırlığı da çəkən xalq cəbhəsinin funksionerləridir. Bəs xalq cəbhəsi öz adıyla niyə heç bir miting keçirmir? Niyə xalq cəbhəsinin bayrağını heç bir mitingdə görmürsünüz? Biz nə zaman öz adımızla bir miting keçirdik, öz bayrağımızı qaldırdıq, dedik, xalq cəbhəsidir, ən böyük təşkilat və s. və ilaxır, eləmirik bunu. Mən bu sualdan 20 dəqiqə qabaq burada cəbhəçilərə müraciət elədim ki, hətta mənlə bağlı hər hansı bir təbliğat aparılmasın bu kampaniyanın gedişində. Ona görə, niyə görə biz bunu edirik? Çünki bu proses ümum xalq hərəkatı məzmunu almalıdır, partiya məzmunu almalı deyil. Ayrı-ayrı partiyalar miting eləmək istəyir, eləsin, bu hüquqlardır, konstitusiyon hüququdur, heç kimə demək olmaz. Amma ümum xalq hərəkatı partiya mitingi ilə olmur. Ona görə də biz hesab edirik ki, bu proses xalqın etimadı ilə 19 yanvardan başlanmış yeni bir dönəmdir. Artıq bu prosesin arxasında böyük bir xalq dəstəyi var. Bax, bugün bizə baxan, bizə dəstək verən, o 84% miting olsun deyən adamların çox az bir qismi xalq cəbhəsinə bağlı olan adamlardır. Onlar xalqdır. Deməli, bu mübarizədə onlar Milli Şuranın avantqard mövqeyini düzgün hesab ediblər. Bizim bütün çətinliklərə rəğmən, qara piyar, zorakılıq, həbslər, bütün maniyələrə baxmayaraq bizim bu prosesi aparma iradəmizi görüblər və indi bu birliyə dəstək verirlər. Kim bu mübarizədə olmaq istəyirsə, olsun bizimlə bərabər. Biz onlarla tam bərabər şəkildə bu yolu yürümək istəyirik, çiyin-çiyinə yürümək istəyirik. Amma bizim qərar vermək səlahiyyətimizi kimsə əlimizdən almaq istəməsin. Bunu çox açıq ifadə edirəm. Biz əvvəllər çox müxtəlif birliklərdə olmuşuq. Çox müxtəlif birliklərdə olmuşuq, həll edici məqamda birləri bizi qoyub gedir. İndi o məsələlərin üzərinə gəlmək istəmirəm, onların yeri deyil. Biz təzədən hansısa bir format yaradıb, təzədən öz qərarlarımızı tam da əmin olmadığımız hansısa bir üçüncü, dördüncü qüvvədən asılı eləyə bilmərik. Üzərimizə məsuliyyət götürmüşük. Həyatımızı qoymuşuq bu işə. İnsanlar uzun müddətli həbslər yaşayırlar bu mübarizədən ötürü. Biz burada qərarları qəbul etmək, nə zaman hərəkət etmək, nə zaman dayanmaqla bağlı qərarlarımızı başqalarından asılı eləmək istəmirik. Amma mübarizədə hamının yeri var. Hamıya ehtiyacımız var. Heç kimə qarşı münasibətdə ayrı seçkilik eləmirik. Kimsəyə burada olma demirik. Bizimlə birlikdə addımlayın. Biz özümüzə heç nə istəmirik. Bizim nə olacaqsa, mən 19 oktyabrda mənlə bərabər iş elə gətirdi ki, hansısa bir xalq cəbhəsinin funksioneri yox, mənim ən yaxınımda Tofiq Yaqublu oldu. Biz birlikdə çiyin-çiyinə yürüdük. O, Müsavat Partiyasının üzvüdür. Müsavat Başqanlığına namizəd idi. Başqa bir partiyanın nümayəndəsi də ola bilər növbəti mitingdə. Yəni, bizim üçün bunun fərqi yoxdur. Mübarizədə biz hər kəslə, yetər ki, siz mübarizəni seçin, mübarizədə biz çiyin-çiyinə olaq, birlikdə mübarizə aparaq. Biz bu saat partiya davası aparmırıq ki, bu saat Cəmil Həsənli, Əli Kərimli harasa seçilmir ki, siz qaldınız, biz getdik. Xeyr, əmin olun, ölkədə demokratiyanın yönü açılacaq və seçki olacaq. Hər kəsin seçib-seçilmə imkanları olacaq. Bu günləri heç bir seçkinin tarihi həll olunmur. Heç bir seçkinin. Və əgər xalqdırsa bu prosesin arxasında, o xalq heç kimə, hətta biz istəsək belə, inşallah ki, biz heç zaman onu istəmərik. Heç zaman xalqın haqqına, hüququna göz dikmərik. Amma hətta Allahın gözündən düşüb,
biz tutaq ki, istəsək ki, su istifadə edək, demokratiyadan yan keçək, o xalq bizi bu prosesin önünə çıxardan xalq özü bizi durdurmağın da yolunu bilər. Ona görə də heç kimin narahatçılığı olmasın. Bu bir demokratikləşmə prosesidir. Azərbaycanı demokratikləşməyə aparmaq, konkret halda sərbəst toplaşma azadlığını təmin etmək, xalqın eşidilməsini təmin etmək, xalqın təşkilatlanmasının önünü açmaq prosesidir. Gələcəkdə böyük siyasi proses olacaq. Azərbaycan xalqı kimi, hara seçmək istəsə, o imkanın onun olacaq. Ona görə hamı ürəyini buz kimi rahat saxlasın. Heç kim heç yeri gedib tutmur. Hakimiyyət məsələsi həll olunmur. Ölkədə bir fədakar bir demokratikləşmə mübarizəsi aparılır və bu mübarizədə biz yanımızda bizlə bərabər, bizlə çiyin-çiyinə nə qədər çox insanı görsək, sevinərik və bağrımıza basarıq. Heç kimə münasibətdə qısqanclığımız yoxdur. Keçmişdə bizə olan münasibəti önəmli saymırıq. Bugün xalqla rejim üz-üzə durub. Rejimin yox, xalqın yanında olmaq lazımdır. Konkret olaraq Milli Şuranın yox, Əli Kərimlinin, Cəmil Həsənlinin yanında yox, xalqın yanında olmaq lazımdır. Xalqla bərabər kim olacaqsa, xalq da onu bağrına basacaq. Ona görə də bugün yaranmış mənzərəni dəyişmək, bu prosesə hansısa bir formadasa İlham Əliyev demişən yavaşlatma və s. yox, bu prosesdə xalqın yanında olmanın yolunu düşünmək lazımdır. Xalqın yanında olan partiyaları, liderləri xalq özü qiymətləndirəcək. Ona görə də hesab edirəm ki, bizim mübarizəmiz hamı üçün açıqdır. Bu işin təşkilatçısı Milli Şura olsa da, yeri gəlmişdən onu da deyim, kiçik bir detaldır, amma bu münasibətləri göstərir. Məsələn, 2 noyabr mitingi ilə bağlı 6 nəfər rəsmi təşkilatçının yalnız 2 nəfəri xalq cəbhəsinin funksioneri, 4 nəfəri Milli Şura Koordinasiya Mərkəzinin üzvləridir. Yəni biz bu prosesi partiya çərçivəsindən şuurlu şəkildə çıxardırıq. Bu proses xalq cəbhəsinin apardığı proses deyil. Bu proses Milli Şuranın öncülüyü ilə Azərbaycan xalqının başlattığı yeni demokratikləşmə hərəkatıdır. Yeni bir xalq hərəkatının artıq ayaq səsləri duyulur. Həssas adamlar o ayaq səslərini eşidirlər. Gerçək bir hərəkat başlanır və bu hərəkatda hamı iştirak eləməlidir.